Kürə peçində çörək, şirniyyat hazırlanmaq istəyənlər üçün mağazamızda Kukmara firmasının 700 qramlıq çörək qəlibləri satışdadır. Yəni mən özüm təndirdə bu qəliblə keks hazırladım. Çox gözəl alındı. İstər evdə elektrik sobalarında, istər kürə peçlərində, istər çörək olsun, şirniyyat olsun hazırlaya bilərsiniz. Çox gözəl, keyfiyyəti, qıraqları hamardır. İnsan yəni əlin kəsmir, içi yapışdırmır. Çox keyfiyyətli bir məhsuldur. Mağazamızda belə paxlava listləri də satışdadır. Şirniyyat hazırlamaq istəyənlər üçün yəni çox gözəl bir məhsuldur. Ölçüsü 60-ın 40-adır. Kürə peçinə aid başqa aksesuarlar da mağazamızda satışdadır. Əsasən yəni kabab bişirmək üçün dayaz, dərin bu cür listlər də var. Yəni kimə bu məhsullar maraqlıdırsa, mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağında Saray MTK yaşayış kompleksini görəcəksiniz. MTK-nın sonuncu binası bitən kimi yolun sağında Taxta Bazardır. Bazarın içərisinə daxil olub sağ cərgə ilə 100 metr gəldiyiniz zaman yolun sağında o davamlı kərpiclər mağazasını bizim olduğumuz mağazadır. Aşağıda əlaqə nömrəmiz qeyd olunub, sifarişi olanlar zəng edək və ya WhatsApp-a yazıb öz sifarişlərini verə bilərlər. Bu cür sınmayan xırda həcmli yükləri də kargo vasitəsilə Bakının müxtəlif yerlərinə, həmçinin əksər rayonlara 5 kiloqrama qədər yükləri cəmi 5 manata çatdırılma edə bilirik. Sifarişi olanlar buyurub WhatsApp-a yaza bilərlər.